Dövlət Vergi Xidmətinə onlayn müraciət. İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinə şəxsən, poçt və telefon vasitəsilə yanaşı onlayn şəkildə də müraciət etmək mümkündür. Bunun üçün Taxis Govaz internet saytının müraciət bölməsinin onlayn müraciətlər alt bölməsinə daxil olmaq lazımdır. Müraciətin məzmununa uyğun olaraq Dövlət Vergi Xidmətinə müraciət, vergi orqanı əməkdaşlarının fəaliyyətində korrupsiya ilə əlaqədar hüquq pozmalar və digər neqativ hallar barədə məlumatın onlayn verilməsi, vergi orqanı əməkdaşlarının qeyri-etik davranışı barədə məlumatın onlayn verilməsi, vətəndaşların vergi orqanlarında qəbula yazılması alt bölmələrindən birini seçməli, alt bölmələrdə göstərilən tələblər yerinə yetirilməlidir. Müraciətiniz üçün təşəkkür edirik.